Tapdım. Axır ki 14 ildir axtardığımı tapdım. Bir aya ingilis dilini necə öyrənmək olar? Bu podkastda bunu biləcəksiniz. Rəşad, bunu coverda qoyarsan, əla baxış gətirəcək. Adətən bir ay ingilis dili öyrən deyəndə yüzlərlə insanlar yazır. İndi isə yandır işığı, Rəşad. Həqiqətlərdən danışaq. Dostum, bu günləri günün sonudur. Təxmini bir 60 nəfərlə konsultasiya eləmişim. Əslində bu gündə başqa günlərdən heç bir fərqi olmadı. Yenə də danışdığım insanlar peşəsindən və yaşından asılı olmayaraq hamısı bir səslə deyirlər ki, Orxan müəllim, 2 ildir siz proqramı, görəsən bunun qısa yolu var. Misal üçün, mən çox çalışsam, bu 2 ili 1 ilə endirə bilərəm. Bax, hər axşam çalışacağım Orxan müəllim, 6 aya ingilis dili öyrənə bilərəm. Və həmişəki kimi də mənim cavabım eynidir. Bu bizim istəməyimizlə deyil, yoldaşlar. Baxın, hansı bir 1 yaşında uşağı, Azərbaycanlı uşağı, məcbur edə bilərsiniz ki, o 4 yaşında Azərbaycanlı uşağın danışdığı Azərbaycan dili səviyyəsində danışsın. Heç məcbur edərsiniz? Ötmərsiniz də, düzdür. Biz boşuna bıraxmışıq onu. O anlamda ki, uşaq yaşayır və bizim tarixdən illərlə gördüyümüz normal olan budur ki, uşaqlara heç nəyi tələsdirmirik. Böyüyür, yeyir, içir, səs çıxardır, yavaş-yavaş sözləri deyir. Hətta onun ilk ana, ata deməyini belə gözləyirsən və sevinirsən. Nə qədər darıxdırıcı olardı bir yaşında uşaq artıq ilk dil açanda 5 yaşındakı uşaq kimi danışsın. Bax, bu bizim yaradılışımızdır. Heç nəyi tələsmədən etmək ən gözəldir, yoldaşlar. Mən başa düşürəm. Əksəriyyətiniz gəlib çatmışsınız 25 yaşına, 28 yaşına, 30, 35, 40. Və onu da başa düşürəm ki, artıq nə dünya həmin dünyadır, nə də Azərbaycan həmin Azərbaycandır. Bugün dünyada ingilis dilinin əhəmiyyətini mən elə gəlir ki, vurğulamağa heç ehtiyac yoxdur. Və təbii ki, Azərbaycan da dünyadan kənarda olmadığı üçün getdikcə ingilis dilinin əhəmiyyəti bizim ölkəmizdə də gündən-günə artır. Və 40 yaşında bir gənc, çünki 40 yaşında gəncdir də, biz əksərən balaca olanda düşünürdük ki, 40 yaş bir qoca yaşdır, amma hər halda 40 yaşa çatanlar indi məni dinləsə biləcəklər, nə deyirəm. 40 yaşında bir insan karyerasının ən gözəl çağındadır bu dəqiqə. Və mən deyərdim ki, həyatının da ən məhsuldar, produktiv dövrlərini yaşayır. Amma bir şərtlə. Baxır ki, yaşadığı Azərbaycanda hara gedirsə, ona ingilis dili lazımdır. Və o, indiyə qədər bunun əhəmiyyəti barədə düşünməmişdi. Və təbii olaraq, yəni instinktiv olaraq, mən burada onu mühakimə etmirəm, bunu dəfələrlə deyirəm ki, istəyir ki, el dilində desə ki, tez bazar, təcili ingilis dili öyrənsin və karyerasını daha irəli yaparsın. Əfsuslar olsun ki, nə baş verir? Baxın, mənim burada danışdıqlarım sizin hal-hazırda yaşadığınız həyat hekayəsidir. Üst tutur kurslara. Kurslarda ondan soruşurlar. Biz sizə necə kömək ola bilərik? Bizim 40 yaşlı gəncimiz buyurur. Mənə təcili ingilis dili lazımdır. İngilis dili öyrənəcəm, BP-yə işə düzələcəm. Və bizim kurs tərəf oturur fikirləşir ki, axı təcili ingilis dili öyrətmək olmaz. Amma bunu 40 yaşlı gəncimizə desək, o bizim kursa gəlməyəcək və beləcə biz tələbə itirmiş olacaq. Və bunun kimi hamıya bu şəkildə cavab versək, o zaman bizim kursumuza kim gələcək? Bəs biz icarəni necə ödəyəcəyik? Bəs biz müəllimlərin maaşı necə verəcəyik? Və yoldaşlar, həqiqət qalır bir qıraqda və illüziyalar başlayır. 40 yaşında gəncimiz başlayır böyük vədlərlə ingilis dili kursuna. Adətən vəd belə olur. 3 aydan sonra mükəmməl ingiliscə danışacaqsan. Və yavaş-yavaş bu kursa artıq həmin o 40 yaşında gəncimiz kimi və digərləri müxtəlif yaş kateqoriyalarında qoşulurlar, qrup yaradırlar, dərslər başlayır. 3 ay tamam olur, gəncin gözlənilməsi. Mən ingiliscə danışmalıyım. Reallıq aşağı. Yəni, gənc baxır ki, mən nə ingilisi dinləyəndə başa düşürəm, nə də danışa bilirəm. O zaman müəllimdən soruşur, nə baş verir? Axı, vəd verilmişdi ki, 3 ay ingilis dili öyrədiləcək. Cavab adətən belə olur. Yoldaş, Flankəsov, biz sizə 3 ay ərzində ingilis dilindən 5000 söz öyrətmişik. Gəncimiz deyir, bəli. Əla, biz sizə 3 ay ərzində ingilis dilinin bütün qramatikalarını keçmişik. Gəncimizin cavabı yenə deyin olur. Bəli, o zaman sizə lazım olan praktikadır, deyir kurs tərəf. Bundan sonra praktik eləyin, hər şey əl olacaq. Amma necə praktik eləyək? Kiminlə praktik eləyək? Bunlar deyilmir. Və gəncimizi kursdan yola salırlar. Bax, bu, mən əminəm ki,
Demək olar ki, 90% Azərbaycanlının, istər gənc, istər digər yaş qruplarında olan insanların gündəlik kurslarda rastlaşdığı vəziyyətdir. Və bu gəncimiz nə edir? Yenə də ruhdan düşmür, üst tutur ikinci kursa. Amma vəziyyət yenə də eynidir. Üçüncü kursa yenə də eynidir. Bir müddət ara verir. Məndə alınmadı deyir ingilis dili öyrənmək. Amma günlərin bir günündə Instagramda bir reklam çıxır qabağına. Bayaq Orxanın reklamından. Tapdıq, bir aya sizə ingilis dili öyrədəcəyik. Bizdə hər şey fərqlidir. Biz başqalarını oxşamırıq. Bizdə filan metoddur. Və gənc yenə də ümidlənərək qaça-qaça kursa gedir. Amma gedib görsənə yaxşıdır. Təxmini bir il bundan əvvəl birinci getdiyi A kursundakı müəllim oturub burada. Sadəcə dəyişən kitabların adıdır və kursun qiymətləridir. İndi daha bahadır kurs. Niyə? Müəllim inkişaf edib ona görə, yox əzizlərim, kurs daha çox qazanmaq istəyir. Nəticədə nə olur? Gəncimiz yenə kör peşman. Bir müddət, bir aylıq artıq ödənişini etmişəm, gedib ora yenə çıxaram. Bu niyyətlə növbəti dəfə pul itkisinə, zaman itkisinə və əsəb itkisinə məruz qalır. İndi soruşuram sizdən. Belə olmur. Yəqin tanış gəldi, hə? Mənə qulaq asanlar. Yəqin ki, bu kurslarda keçirdiyi həyatları bir anlıq gözlərinin qabağından keçdi. Yaxşı, bunun səbəbləri nədir? Və bunun həll yolları nədir? Bunların cavabını bilmək istəyirsiniz? O zaman ikinci və üçüncü podcast buraxılışlarımızı qaçırmayın. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.